Evet. Salam değerli izleyicilerim. Bugün size Ramanı'da, Ramanı'nın güzel yerinde. Yeri kufkuru, yani nemişliği yok, havası güzel. Aziz izleyicilerim, yerimiz 8 sot yarımla da verilebilir, 4 sot yarımla da verilebilir. Yani hayatın iki tarafı kodu var, kula az onlara. 4 sot yarımla verip 103 mine. Ama kiminki pulu var 125 minə 8 sot yarımdan vermək olar. Görürsünüz buradan 2 dənə ev tikməyə xodu var. Ona kimində 2 ev tikəcəksə, yəni 2 ev ehtiyacı varsa birində olan o biri oğluna tikər. Məsəl üçün deyirəm. Bax görürsünüz əzizlərim nə gözəl yerdir Amanın. Hər tərəf yoxallıq, ətraf. Şimdi elə havası nə desən dəyər.